İndi Dağlıq Qarabağ münaqişəsi haqqında yalnız keçmiş zamanda danışmaq olar. MDB Dövlət Başçıları Şurasının iclasında çıxış edən Prezident İlham Əliyev bildirib ki, Qarabağda atəşkəs rejimi qorunub saxlanılır və getdikcə daha da möhkəm olacaq. За почти полтора месяца с момента подписания заявления был всего один инцидент. Bəyanatın imzalanmasından ötən ay yarıma yaxın vaxt ərzində atəşkəsin pozulması ilə bağlı bir insident olub və bizdə olan məlumata görə bu, Ermənistanın hakimiyyət orqanları nəzarəti altında olmayan qondarma könüllülər, əslində isə Azərbaycan ordusunun mövqelərinin arxasında gizlənmiş yaraqlılardan ibarət qruplar tərəfindən təşkil edilib. İnsident bircə gün ərzində aradan qaldırılıb. Atəşkəs rejimi saxlanılır və düşünürəm ki, bu rejim günbəgün daha da möhkəmlənəcək. Onu da qeyd etmək istərdim ki, Ağdam rayonunda Rusiya-Türkiyə monitoring mərkəzinin yaradılması üzrə iş gedir. Monitoring mərkəzinin yaradılması barədə birgə bəyanatda deyilir ki, bu mərkəz vəziyyətin monitoringini həyata keçirəcək. Monitoringova также говорится в совместном заявлении, который будет осуществлять мониторинг за ситуацией. Prezident qeyd edib ki, Azərbaycanın Ermənistan ərazisinə girmək barədə heç bir planı olmayıb və yoxdur. Əgər belə planlar olsaydı, onda Tovuz istiqamətində bunu etmək çox asan idi. Biz öz xalqımızı, öz ölkəmizi müdafiə etməliydik. Bizim əməliyyatlar nəticəsində 44 gündən sonra düşmən kapitulyasiya etdi. Bu müddət ərzində biz 300-dən artıq yaşayış məntəqəsini, strateji yüksəklikləri, Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı şəhərlərini, şəhər tipli su qovuşan Hadrut qəsəbələrini, Xocavənd rayonunun bir hissəsini, Muravdağ, Dağ silsiləsini, həmçinin Laçın, Kəlbəcər rayonlarının bir hissəsini azad etdik. Noyabrın 8-də isə haqlı olaraq Qafqazın incisi və Azərbaycan xalqının qəlbi hesab edilən Azərbaycanın qədim Şuşa şəhəri erməni işğalından azad olundu. Bununla da əslində hərbi əməliyyatlara son qoyuldu. Çünki Şuşa şəhərinin alınmasından və azad edilməsindən sonra erməni ordusunun hər hansı bir müqaviməti tamamilə mənasız idi və hərbi əməliyyatların davam etdirilməsi böyük insan itkisinə səbəb ola bilərdi. Çünki erməni ordusu darmadağın edilmiş və mənəvi cəhətdən sarsıdılmışdı. Onun bir hissəsi mühasirədə idi. И продолжение военных действий могло бы привести к огромным человеческим жертвам, поскольку армянская армия была разгромлена и деморализована, частью оказалась в окружении. Dövlət başçısı bildirib ki, müharibə nəticəsində Ermənistan silahlı qüvvələrinin potensialının 80%-dən çoxu məhv edilib. Azərbaycan üçün bu vətən müharibəsi, azadlıq müharibəsi, Ermənistan üçün isə işğalçılıq, istilaçılıq müharibəsi idi. Prezident 27 illik işğal ərzində Ermənistanın Azərbaycan torpaqlarını xarabalığa çevirdiyini, görünməz vəhşiliklər törətdiyini diqqətə çatdırıb. Bildirib ki, artıq azad edilmiş ərazilərdə bərpa işlərinə start verilib. Qarabağ dünyanın ən inkişaf etmiş regionlarından birinə çevriləcək. Сейчас после окончания войны нами проводится оценка нанесённого ущерба. İndi müharibə başa çatandan sonra biz vurulmuş ziyanın həcmini qiymətləndiririk. Yaxın vaxtlarda bərpa işləri başlanacaq. Bu işlər praktik olaraq artıq başlanıb. Lakin əvvəlcə beynəlxalq ekspertlərin iştirakı ilə biz həm mənzil fonduna, həm tarixi mədəni abidələri, həm də ekologiyaya vurulmuş ziyanı qiymətləndirəcəyik. Bununla paralel olaraq infrastruktur layihələri üzrə proseslər artıq başlanıb. Artıq yol tikintisinə dair ilk kontraktlar, digər infrastrukturla bağlı kontraktlar bağlanıb. Mən öz bəyanatlarımın birində demişəm ki, dost ölkələri Azərbaycana cəlb edirik və cəlb edəcəyik. Birinci kontrakt Türkiyə şirkətlə bağlanıb. İkinci kontraktı İtaliyadan olan bir şirkətlə bağlamaq planlaşdırılır. Fürsətdən istifadə edib, Azərbaycanın dostluq münasibətləri saxladığı dövlətlərin, ölkələrin başçılarına müraciət etmək istərdim ki, onların şirkətləri də bu layihələrdə patratçılar kimi fəal iştirak etsinlər. Bərpa işlərini biz özümüz, öz vəsaitlərimiz hesabına maliyyələşdirəcəyik. Lakin biz istəyirik ki, şəhərlərimizin və kəndlərimizin bərpasına dost ölkələrdən olan şirkətlər də cəlb edilsin. Qoy onlar da bu layihələri həyata keçirə bilsinlər və həmrəlik nümayiş etdirsinlər. Ona görə ki, biz heç şübhəsiz bütün şəhərləri bərpa edəcəyik, Qarabağı dirçəldəcəyik və onu dünyanın ən inkişaf etmiş regionlarından birinə çevirəcəyik. Восстановим все города, мы возродим Карабах и сделаем его одним из самых развитых регионов мира.
Azərbaycan prezidenti əlavə edib ki, regionun gələcəyi çox cəhətdən Ermənistan rəhbərliyinin vəziyyəti nə dərəcədə düzgün qiymətləndirə bilməsindən, sülhün uzunmüddətli və davamlı olması üçün düzgün addımlar atmasından asılı olacaq.